Sumqayıtda Yaşma bağlarında 5 sot yarım torpaq sahəmiz satışa çıxıb. Sənədi çıxarışdır, yaşayış təyinatlı çıxarışdır. Demək, bir tərəfinin belə, bir də belə yan, iki tərəfin hasarı var. Bir dənə qabaq hissəyə, bir də yan hissəyə hasar çəkiləcək. Qazı, işığı, interneti, şollar suyu, hamısı düz torpağın yanındadır. Sadəcə asan xidmətdən rəsmi icazə alıb çəkmək lazımdır. Bir tərəfi dağ mənzərəlidir. Buradan görünür, bilmirəm, görünmür, dağ mənzərəlidir. Bu yolun da axırı dənizdir. Bu yolda dənizə gedir. Yəni həm dəniz havası, həm dağ havası əsl bağ sahəsidir. Yəni bağ yeri tikmək istəyənlər üçün əlverişli torpaqdır. Hamısı bir yerdə satılır, bölünüb satılmır. Hamısı bir yerdə qiyməti 12.500 manatdır, 12.500 manat. Real alıcıya da endirim olunacaq. Yeri qoyulub, arkası qoyulub, torpağa giriş kimi. Ümumi 5 sot yarımdır. Tam çıxarışlı, yaşayış təyinatlı torpaq. Hər tərəfdə yaşayışdır. Yəni belə göstərim ərazini. Hər tərəfdə yaşayış. Düz yola yaxın. Buradan elə baxanda yoldan gedən maşınlar da görünür. Yola yaxındır, marşrut xəttinə yaxındır. Elə torpaqdan çıxdın 100 metr sonra marşrutdur. 3 nömrə marşrut. Sumqayıt Yaşma marşrutu. Xeyirli olsun inşallah.